Amerika'ya realdan baxırsınız. Amerika Birleşmiş Ştatlarının Pensilvaniya ştatında keçmiş prezident Respublikaçılar Partiyasının bu ilki prezident seçkilərində real namizədi olan Donald Trump'a qarşı sui-qəsd Butler şəhərində seçicilərə görüş zamanı baş vermişdi. Qeyd edim ki, hadisə yerli kanallar vasitəsilə canlı yayımlandı. İyul ayının 13-ü axşam saatlarında törədilən hadisə Trump sevənlər tərəfindən 13 rəqəminin inanclarına əsasən düşərsiz olduğu ilə bağlanıldı. Amerika Birleşmiş Ştatlarının hüquq mühafizə orqanları Ağ Evin keçmiş rəhbəri olan Donald Trump'a qarşı miting zamanı atəş açan şübhəli şəxsin avtomobilində partlayıcı qurğu aşkarladı. Bu barədə The Wall Street Journal'ın mənbələrə istinadən məlumat yaydı. Xəbərdə avtomobil Trump'ın keçirdiyi mitingin yaxınlığı miting zalının yaxınlığında saxlanıldığı qeyd olunub. Bundan başqa hadisə zamanı istifadə edilən silahın rəsmi formada şübhəli bilinən şəxsin atası tərəfindən alındığı və atasının adına qeydiyyatda olduğu da bildirilir. Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında qeyd edim ki, yenə də xatırlatma edim ki, Respublikaçılar Partiyasının bu iki prezident seçkilərinə namizədi olan Donald Trump'ın miting zamanı atəş açılıb, siyasətçi qulağından yüngül xəsarət alıbdı. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump'a qarşı sui-qəsdən sonra onun seçki qərargahında təhlükəsizlik tədbirləri gücləndirildi. Bu haqda Trump'ın məsləhətçiləri olan Chris Lasvita və Sius Wallace tərəfindən yayılan yazılı müraciətdə deyildi. Biz silahlı təhlükəsizliyi gücləndiririk, polisin yerdə 24 saat mövcud olmasını təmin edirik. Əlavə təhlükəsizlik tədbirləri də tətbiq olunacaq deyə onlar qeyd etdi. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden'la isə Ağ Evin keçmiş sahibi Donald Trump arasında sui-qəsd cəhdindən sonra söhbət qısa, lakin hörmətli olubdu. Bu barədə isə CNN mənbələrə istinadən məlumat yaydı. Məlumata görə iyulun 13-də axşam saatlarında başlayan söhbət yaxşı, qısa və hörmətli olubdur. Biden Trump'ı əmin edib ki, baş verənlərlə bağlı tam təhqiqat aparılacaqdır. CNN'in vurğuladığı kimi iki siyasətçi uzun müddət dəhdən sonra ilk dəfə olaraq birbaşa danışıblar. Hətta teledebat zamanı belə Biden və Trump ünsiyyətinin olmadığını, qurulmadığını hər kəs bilirdi. Xatırlatma edim ki, Amerika Birləşmiş Ştatlarında növbədən kənar prezident seçkiləri noyabr ayında baş tutacaq. Trump-Biden debatından sonra Trump'ın tərəfdarlarının sayı kifayət qədər çoxalmışdı. Bu hadisə bu hadisədən bir gün keçməsinə baxmayaraq artıq Trump'ın qanlı sifətinin həkk olunduğu gödəkçələr satışa buraxıldı və satış artıq yüksək səviyyədə, yüksək rəqəmlərlə getdiyi bildirilir. Qeyd edim ki, bazar günü olmasına baxmayaraq, havanın isti olmasına baxmayaraq Joe Biden Ağ Evdə açıqlama verdi. Gördüyünüz kimi havanın kəskin isti olmasına baxmayaraq Ağ Evin önündə toplanan cəmiyyət saatlardır. Burada açıqlama gözləyirdi və Joe Biden bildirdi ki, ötən gecə mən Donald Trump'la danışdım. Sevinirəm ki, o yaxşıdır və sağalır. Aramızda qısa, amma yaxşı danışıqlar oldu deyə o qeyd etdi. O, sui-qəsd zamanı həyatını itirən şəxslərin ailəsinə də başsağlığı verdi. Xəsarət alanlara şəfa dilədi və məxfi xidmətə və digər hüquqi mühafizə orqanlarının əməkdaşlarına xalqı müdafiə üçün həyatlarını riskə atdıqlarına görə təşəkkür edib. Ötən gün də dediyim kimi Amerika Birləşmiş Ştatlarında bu cür zorakılıq aktları üçün yer yoxdur deyə o qeyd etdi. Sui-qəsddən cəhdi xalqı müdafiə etdiyimiz dəyərlərə ziddir. Amerika bu deyil. Bunun baş verməsinə imkan verməməliyik. İndiki halda bilirik ki, hər şeydən daha vacibdir deyə Amerika Birləşmiş Ştatlarının prezidenti qeyd edib. Joe Biden sui-qəsddən motivinin hələlik məlum olmadığını qeyd etdi. O həmçinin Pensilvaniyada siyasi miting zamanı təhlükəsizliyinin təminatı ilə bağlı müstəqil araşdırmanın aparılmasının da əmr verdiyini və bu axşam xalqa müraciət edəcəyini də bildirdi. Real TV-nin Amerika bürosu Nadirə Məmmədova.